Assalomu alaykum aziz do'stlar, aziz vatandoshlar. Siz yer sharining qaysi nuqtasida bo'lishingizdan qat'i nazar, biz bir nuqtada uchrashamiz bu kaminaning streamlari. Ayni paytda, demak, xalqaro tus olyapti bizani live'imiz. Bu demak, bir qancha demak, xorijlik yulduzlar bilan aloqalarni va demak, live'larimizni boshlaymiz. Demak, birinchi qadam Damla xonim bilan. Demak, bugun suhbatdoshimiz yana bir marta yaqinroq sizlarga tanishtirib o'tgim bor. Demak, Damla ayni paytda demak, Ozarbayjondagi Ozarbayjon shou biznesining eng reyting yuqori san'atkorlaridan biri sanaladi. Demak, Damla ijodini boshlaganiga 4 yil bo'ldi. 4 yil ichida demak 20 ga yaqin qo'shiqlar yozdi va 20 ga ushbu har bitta qo'shiq demak hit darajasiga erishdi. Demak, shu kunlarda Damla demak Toshkentda mehmon va ijodiy safar bilan kezmoqda, ya'niki demak klip suratga oldirmoqda, demak ijodkorlar bilan yaqindan tanishmoqda va bizning streamimizda ilk marta Damla intervyu beradi. Assalomu alaykum Damla. Xush kelibsiz O'zbekistonga. Mana shunday go'zal bo'lib yuring har doim. Chunki aytadiki, insonning tabassumi bor ekan, bu insonda hech qachon yomonlik chiqmaydi deydi. O'shaning uchun mana shunday go'zal bo'ling. Tabassumingiz haqiqatdan ham chiroyli. Damla, O'zbekistonga birinchi tashrifingizmi bu? Bəli, ilk defa keldim va ish taklifi aldik bura geldi. Aslında ülkenizi kenardan uzun illerdi izlemişim, seyretmişim ve sizin musikilerinizi severim. Sizin musiki aletlerinizi severim. Ve buraya geldikten sonra ve buraya geldikten sonra artık tabiatınızı sevmeye başladım. İnsanlarınızı sevmeye başladım. Ve geldiğime de hiç de pişman değilim. Yaxşı ki de gelmişim. Çok güzel bir klip ekranlaştırdık burada. Komandamdan gelmişim, prodüserimden, rejissörümden. Güzel bir klip çektik. Özbekistan'ın çok güzel manzaralı yerlerinde. Ve ikimiz de Azerbaycan da Özbekistan da dinimiz aynı olan, yani Müslüman devletleri. Ve başka bir İslam ülkesinde olma. Yaradıcılığımda hemen ülkenin görüntülərini əks etdirən bir klipin çəkilməsi məni çox sevindirir. Yəni və ən əsası da bugün çox gözəl bir olay yaşadı. Çox sevdiyim, illərdir dinlədiyim bir sənətçi ilə görüşdük. Ozodbek Nazarbekovla və çox şanslıyam, çox mutluyam, xoşbəxtəm. Və bizi bura gətirən və bizi burada işlərimizi qaydasına qoyan cəsur dostumuza sonsuz təşəkkürümü bildirirəm. Cəsur bizə çox kömək oldu. Məkanların tapılmağında eyni zamanda Cəsurdan gözəl bir mahnı aldı. Gözəl bir mahnı. Mən inanıram ki, Azərbaycan üçün növbəti hit gəlir. Heç şübhəm yoxdur. Və inşallah qısa bir zamanda başqa bir xarici ölkədə də o mahnının klipi çəkiləcək inşallah. İnşallah. Xristiyan ölkəsi olacaq. Müsləman ölkəsi olmayacaq bu dəfə. Damla, naması yaxın Baku va Toshkentni nimasini yoqtirib qoldingiz? Masalan, qanaqa o'xshashlik taraflari bor? O'xshar taraflari. O'xshar taraflarimiz aslında çoxdur. Birinci növbədə sima tərəfdən bənzərliyi çoxdur. Yəni suyu şirin, yəni qanımız bir, dinimiz bir. Danışığımız, ləhcəmiz, mən görürsüz sizi anlaya bilirəm. Ləhcəmiz bir aslında. Düşünürəm ki, Azərbaycanla Özbəkistanı təkcə din bağlamır. Eyni zamanda insanların vətənpərvər olması, qonaqpərvər olması. Mən bura gələndən, maşallah, hər kəs çox yüksək səviyyədə burada xidmət göstərir. Operator da, eyni zamanda işıqçı da, restoranda çalışan heyətdə, oteldə çalışan insanlar da, eyni zamanda getdiyimiz production-dakı əməkdaşlar da, sürücüdən tutmuş, necə deyim sizə, işini bilən sizin kimi televiziya işçilərinə qədər hər kəsdə mən bir nəvaziş gördüm, bir hörmət gördüm, bir sevgi gördüm. Yəni, eynən
Eynin Azerbaycanlılar kimisiniz yani? Çınarlı. Aynı payda bizden tomoşa kılıp durgeller deme mesaj atıyorlar. Şunu oku bir ama. Bunyodbek hay demoqda sizga. Assalomu alaykum demoqda Rahman Nuraliyev. Privet demoqda Elmira Turkmen. Salom bermoqda Ismailov. Assalomu alaykum, xayrli kech Damla xonim demoqda Azizbek Ermatov. Salom, omad sizga tilayman demoqda Behruz Abdullayev. Uza sizga salom yo'llayman. Teşekkür ederim. Demak, salom Amerikaning Michigan shtatidan sizga salom. Anvar Aman Chicago'dan Nozima Sultan salom yo'llamoqda. Damla xonim, ovozlari eshitilmayapti-ku demoqda Dilya. Nimaga eshitilmayapti? Demek ki icadınız gömat biz yüzünüzden tabasım aramasan demokta Malik Hudaybirdiyev salam yollamak soracıydın. Saint Petersburg'dan Damla Hanım ki Rahman Nuraliyev salam yolluyorlar. Sen oradan oylara çok yediriyorsun. Çok olur orada. Çay yok adam sizge Uzbek çayı. Çayınızı sevdim. Ben bakmayarak ki Türkiye'de de bizim artık iki işimiz olup kliplerimi çekilip. Ben Türkiye mətbəxini sevmedim ve çaylarını ümumiyyətlə sevmedim. Onların çayları çok tüt ve acı olur. Acı. Çok acı olur. Ama ben Özbek plovunu da sevdim. Özbeklerin çayını da sevdim. Sonra dolma. Dolma. Dolma çok tatlıdır. Sonra mantı yedik. Yani kalori veren bütün yemekler sizde var. Yani eminim ki ben rahat bir 200 kilo kökermişim. Şunarlı. Çok güzelsiz demek de Fattahsız gen. Demek ki Assalom Türkiye'den demek de Gülçehre Hamroyeva. İmkan bulsa yakın rağca sonra iltimas demek de çok güzel demek de Aybek. Demek ki Agaya Ştatı'dan salonlar. Avaz Hoca Stare Goro sizge salon yollamak da. Privet privet demek de Akmal. Salam aleyküm kandaysız. Ramazan oylar, rüzeler ben çerçeme yapsam Arufhan. Demek ki ses gelmiyor demek de Sarvar. Ne üçün? Azerler bilen bir kon bir canımız demek de Gülçehre Hamroyeva. Demek saval bu arada. Bemalo saval yollaşıyla mümkün. Salam vermek de İsrail. Demek ki Men Moskvadan edirəm. O, aka, çox gözəl, çox gözəlsiz. Demək ki, ölməz sizgə. Demək, Damla xanım, lütfən, biraz sisli könüşüm, demək ki, Dilmurat Qalanov. Möhkəm dəşim, yaxşı. Gözəl əkəllər, kus teyməsin, demək ki, Davlat İsrail. Bilər misən? Türkmen kizi sizi şu kuşuqdan az günə küylə bilər misiniz? İki qatan. Bilir misən? Seni sevirem deyesen, duyur hiç hissedir misen? Üreğimi ram etmisen, bilir misen? Gözlerim eşkinle bağlı, alı sevgin baştan ağlı. Dünyam bir senle maralı, bilir misen? Çok teşekkür ederim size live performans için. Çok güzelsiniz demokta Sarvara sizge. Salam yollamokta Nilüfar. Damla Hanım'ın kuşklarını işitme genek yemme. Kaysi kuşklar hit bölgen. Hep soramokta Sancar. Bu yıl hansı mağınlarım? Bu yıl hit oldu. Can dostum. Bilir misin? Daranımla. O'zbekiston haqida eng qiziqarli ma'lumotlarga ega bo'lishni va eng dolzarb dunyo yangiliklaridan boxabar bo'lib borishni xohlasangiz, Olam kanali aynan siz uchun. Olam kanaliga obuna bo'ling va birinchilardan bo'lib O'zbekistondagi eng so'nggi yangiliklarni, O'zbekistonning Yevropa va Rossiya bilan aloqalaridagi o'zgarishlarni kuzatib boring. Olam kanali bilan siz muhim hodisalarni o'tkazib yubormaysiz. Kanalga o'tuvchi silka rolik ostida. Salom hammaga demoqda Bekzon. Yeni dartiq bo'lmayimdan ma'nimiz. Işığınızı görüb, şükürler olsun ki sesi sedası gelir. Muhumuşun da Koreya'dan sizge salam yollamakta. Bigzot, demek Samara'dan sizge Faysol'a salam yollamakta. Bir tekrar güzelsiz demokta Şahnoza. Gerçekten güzelsiniz. Bizim yemekler nasılmış demokta Hayrola Safarov? Çok güzeldi. Sizin yemeklerini çok tatlıydı. Bayağı da geliyordu. Çınarlı. Demek Cesurak'a Damla Hanım, Sankt Petersburg'a mihmanga kelinglar demokta Rahman. Mihmana taklif kıldılar siz de Sankt Petersburg. Aslında çok olur biz Sankt Petersburg'da toylardan bağlı. Çok davet alırım. Var. Sentyabr ayına var. Geleceğin inşallah. Hıda kalırsa. Azerbaycan kızlarına üyleniş gerek demek de Oybek. Salam Cesurak'a demek de Sakhyor. Demek mikrofonu yakın rakılayın. Uzbek tarihi şaharlardan ki nimalarını bilasız. Deyişmoqda Fattah Osmanov. Uzbek tarixi şəxslərdən kimlərini biləsiniz deyişmoqda? Tarixi şəxslərdən
Özbekistan'ın tarihi şəxslərindən. Əmir Timur, Babur. Aha, bəli. Əlişir Navai. Əlişir Navai, təbii ki. İcran gezgə etmişlər, Sarvara maşallah dedi. Sizi alkışlayırlar. Demek ki avazı pas deyişmaqda, akşamlar sizge güllər attılar. Səsiniz çok super demaqda Sarvara. Demek hoş gelibsiz dedi. Deyiləm, Uzbekçe qoşlarından bilədilər mi? Bilsələr bir parça ayıtı versinlər demaqda İsrail. Özbek manısı. Uzbekçe manılardan. Yine o Azadbek'ten olsun. Azadbek'ten olsun. Bir parça okuyacağım. Kelgün günüm, elkele gün bağ oleyim. Sözlerinden şifa tapıp sağ oleyim. Kelgün günüm, elkele gün bağ oleyim. Sözlerinden şifa tapıp sağ olayım. Güzeldir sen belki karşı kemanlardan. Canım seni ese geymen yamanlardan. He yaşayın. Çok teşekkür ederim. Güzel icra oldu. Azadbek benle bugün uçuraştığınız. Kaçı tasarruatlar kaldı sizden? Ne cür tanıyırdımsa, ne cür düşünürdümse, onu gördüm ve onun 10 kat arttığını gördüm. Çünkü oldukça samimi, oldukça sade, oldukça aile cenab ve aynı zamanda çok medeni bir kişi karakterli insanıydı. Ve onsuz da onun giyimlerinden, repertuarından, sahibelerinden bu hissi olurdu ki çok ciddi, zehimli, çok bacarıklı, aynı zamanda çok istedatlıdır. Bugün onları gözümle gördüm ve bir daha bunu şahit oldum. Ve o insanı bir musikçi kimi dinlemeyime ve bir senetçi olarak repertuarını izlemeyime göre bugün pişman olmadım. Eksine düşündüm ki, yaxşı ki deyle mən o insanı dinlemişim. Demek ki mən yanılmamışım. İnsanın kalbi onu aks ediydi. Çünkü demek ki sizden şuna kadar yaxşı insansınız ki, yaxşı sanatkarlar ki. Hürmetiniz var. Cüdayım çıraylısız demokta siz geldim. Rahimi Uzbek oğlu. Güzelsiz Dubai'den yazmakta. Arzimet. Salon Koreya'dan istedadınızı, omadınızı bira versen. Bundan da uluğ martabalar girişin. Omadınızı versin dedi Hasan Qoyipov. Çok sağ ol. Demek Uzbek tilde bana dinledik. Nil Farhan. İcadınızı omadılar. Bizim yıldızlarla duet küyülesiz diken ümitlenmez demokta. Değil ya. Müğennilerinizden kim mesela duet? Sir qalsın. Sir qalsın. Sir qalsın. Şunali, Azərbaycan qoşqularına qızıqan anlamaqda sancar. Demək, rahmat, super icrangizgə alqışlar gelmaqda. Cəsarəki dostum degen qoşqularından az gün ayıtı bersələr. Şunaki şarkınız var mı dostum? Dostum mahnımı var, təbii ki var. Can dostum mahnımız var. Çok ağır, hüzünlü ve çok oldukça kederli bir mahnıdır. Çok acı var. Mahnının özünde bir istirab var, bir əzab var. O dostlar hakkında mı bu koşuğunuz? Bəli, dost hakkındadır. Dostunuz var mı? En yakın dostunuz kim hayatta? En yakın dostum ve beni dinleyen ve hiçbir zaman çekinmeden, usanmadan tek özlüğümle kaldığımda içimdekilere tökecek bir varlık var. Dostum Allah'tır. Cüda güzel cevap. Dostum Allah'tır. Yani ben hiçbir zaman içimdeki damlanı kimseyle paylaşmam. İçimdeki damlanın acılarını kimse yanında danışıp özüme o sözü dedirtmem ki desinler ki bu ne kadar danışır, ne kadar şikayet edilir. Başım beynim gitti. Yine en büyük dost, en güzel dost Allah'tır. Çünkü sen ondan yardım istersen, en hayırlısını verer, məsləhət bilməzsə onu senden uzaklaştırar. Ama dost yalan da diyebilir. O hiçbir zaman yalan hiçbir şey etmez. Cüdayım güzel cevaplarınız. Hatta tolqalandır kuzumge, yoş gelişge azgine kaldı, rahmat sizge. Çünkü hakikaten Allah'ı kim dostu bilse, onun işi de doyum baraka bolar. Demek ki, hamkorlarımız var, İslatı Botaman, bizim uçraşu manzalamız, demek ki, Toshkent Palace mehmanxanası, demek ki, icadi guruhumuz, bu, demek ki, Panorama View studiyası ve Güllaruz
hamkorumuzdan sizga mana shunday ajoyib surprizni yo'llamoqchimiz. Mana do'stimiz gaplari bor. Assalomu alaykum, Davla xonim. O'zbekistonga xush kelibsiz. Sizni Ashardiy muxlisimizmiz. O'zbekistonda yangi brend Gullarimiz kompaniyasidan sizga arzimas sovg'amiz bor edi. Shu go'zal gullarimizni butun O'zbekiston nomidan Azerbaycan xalqiga ana. O'zbekiga muhabbati mana ko'rsatasiz mana damla. Çok teşekkür ederim. Var olun. Çok minnettarım. Sağ olun. Teşekkür ederim. Mana bu gullar o'zbekiga muhabbatini Azerbaycan xalqiga yo'llashimizda. Bəli, çok sağ olun. Bizim ülkemizi bu kadar kıymetlendirirsiniz, bu kadar değerlendirirsiniz. Yani ben aslında belə məqamlarda sənətimlə fəxr edirəm. Çünki mən işimlə, sənətimlə bağlı mən çox gözəl dostlar qazanıram. Gözəl insanların həyatəsində olaram. Və dövlətimi, ölkəmi bacardığım qədər layiqli təmsil etməyə çalışıram. Bu da nə yaxşı ki, bizim belə zəngin musiqilərimiz var ki, bizi bir-birimizə bağlayır. Mən çox şadam. Çox təşəkkür edirəm. Gül qalmasın, op getin bu gülə, Bakoga. Mütləq aparacağım bunu Bakıya. Sabah uçuşdu. Mütləq bu güllər məndən bir yerdə Bakıya gedəcək. Çox minnətdaram. Var olun. Rahmansın. Bir vaxt şükürsüz. Təşəkkür edirəm. Çox sağ olun. Demək sizgə mənə Koreyadan salamlar. Yollaşmaqda Damla xanım. Super can fido. Cüda güzel dilbar. Labar ayol ekan. Qoşuq üçün rahmat deyishmoqda. Ovoziga gapiyor, gapiyor jonli ijro. Ana prekrasnaya jenshina demoqda Abdurahmon Inamov. Sir bo'lmasa, shaxsiy hayotingiz haqida savol bermoqchiman. Sevganingiz bormi? Sir deyil əslində, bütün Azərbaycan mediyası bilir. Hər kəs bilir ki, balaca bir oğlum var. Oğlum. Oğlunuz var. Allah bütün körpələri qorusun. Allah bütün evladlara sağlık versin. Allah hiçbir valideyni evladından imtihan etmesin. Atam, anam, bacım, kardeşim çok mutlu bir ailem var. Çok hoşbəxt, güzel. Güzel. Ben. Odatda kız bolanı sanatga kirishda ota-onasi qarshilik qiladi. Sizi ailenizde qanaqa bo'lgan bu? Əksine, bizde atam karşı olmuyor. Anam çok karşı olur. O da artık Allah ile bir qismət yarattı ki, Allah ile bir yol açtı ki, artık onlar fəxr edirlər, qürur duyurlar. Sakitçilikdir yani. Narahatçılıq yoxdur. Çınarlı. Cəsar ki, спасибо вам, что вы радитесь. Радите. Ulma Sultanov, sizgen rahmat kottakon. Biz de musafir etmek istiyoruz demokta Sarvara sizgen. Uzbekistan'ın zaqıda tasavvurunuz qandaydı bu Hasan Gayipov soramokta? Çok büyük təəssüratlarım var. Eminim ki, bir az bir 4 il, 5 il hələ danışacağım. Yani ara geçsəm, nə etsəm, hansı yeni ölkələrlə bir iş birliği olsa, mən başta Uzbekistan'ın adını çəkəcəm. Çünki səmmi deyirəm, yani heç kəs yani bunu məndə biraz yekə başlıq kimi, dik başlıq kimi görməsin ki, Özbəkistanda da Özbəkistanı tərifləri yox. Mən bunu hardası bir 3 ildir, 4 ildir arzulayıram bura gəlməyi. Ki mən gedim Özbəkistana gedim. Bəlkə oranın musiqiçilərindən bir mahnı ala bilərəm. Bəlkə başqa bir aranjma ola bilər. Bəlkə mən orada elə bir təşkilatçıla rastlaşa bilərəm, tanış ola bilərəm ki, bizim orada işlərimizi təşkil edə bilər, komandamı da götürüb gələrəm, maraqlı işləri alınır. Bəlkə deyə günün birində Cəsur bəydən Instagramımda direktə belə bir mesaj gəldi və anında prodüsörümə dedim ki, Mehri, biz getməliyik. Təbii ki, biz əlaqə nömrəsi götürdük və Mehri xanım bütün işləri, hər bir şey danışdı. Bizim bura gəlməyimiz, efirimiz, klip çəkimlərimiz, sonra bax sizinlə müsahibəmiz. Cəsur bəy bizim çox böyük dəstəkçimiz oldu. Bizim çox əlimizdən tutdu, bizə çox yardım etdi. Və bugünkü gün eyni zamanda çox sevdiyim bir sənətçi ilə bizi görüşdürdü. Siz də oradaydınız. Maraqlı bir gün oldu. Yəni uzun illər mən Özbəkistandan danışacağam. Çınarlı. Azərbaycanlı Elnari Abdullayeva mahniçi haqqında fikriniz. Təşəkkürlər demokta Maria. Bizim çox gözəl sənətçimizdir. Çox gözəl ifaçımızdır, gözəl anadır, gözəl ailə başçısıdır.
güzel sanatçıdır, hürmet ettiğim bir hanımdır. Kadırcan, en güzel cevap verdiler dost hakkında. Demokta. Mansur Taşmatov, assalamu aleyküm Cesur Aki, opamga ham salom, Moskvadan demokta. Azgina sağlık, Allah sana güzellik vermiş, hoş gelmişsen Özbekistan'a demokta Sabrina. Çok sağ olun. Rahmat sizge, Cesur Ramazan'da cüda çıraylı, cüda suhbatlar üçün demokta Sarvara Sayfuddinovna. Demek ki, Yıldız Turdiyevan tanıyorsunuz mu demokta, otabek soramokta. Yıldız. Bizde şartçı var, Yıldız Turdiyevan. Şunali, darağınla koşuğunuz süper çıkıptı demokta Fatto. Teşekkür ederim, çok sağ olun. Bu ne hakkında darağın, darağın, darağımla? Tarağ diyorsunuz siz, tarağ. Yani darağımla, mahlumuzun adıdır. Beğendiği için teşekkür ederim. Rasul Can fikir bildirmoqda, Damla, men sizni qo'shiqlaringizda doimo eshitaman demoqda. Menimcha hozir ko'pchilikda savol tug'iladi, Damla nima degani o'zi bu deydi. Endi ko'pchilik qiziqishi mumkin. Mayli, men bilaman, lekin shu haqida ham ozgina to'xtalib o'tsangiz. Hansi mahallari dinlayram. Yo'q, Damla, mana shu taxallusingizning ma'nosini. Ma'nosi Damla so'zi ko'zdan tushgan yosh. Yosh tomchisi. Bəli. Gözdən düşən yağış yağdığı zaman. Tomçu. Nima gəyinə mənə şu təxəllüsü təllədiniz özünüzün? Təxəllüsü mənə Azərbaycanın çox tanınmış prodüseri verib. Hansı ki o prodüser Azərbaycanda bir çox müğənniləri məşhur edən bir insan olub, Rəhman Əliyə verib. Bu da mən daha çox lirika, medlemi, həzin mahnıları oxuduğuma görə o musiqilərə səsimin tonu uyduğuna görə həm də ifaçıl insanlardan maraq oyatmaq üçün yəni Damla Türkiyədə də bilirsiniz. Yəni, bu Damla kimdir? Yəni bu necə oldu? Damla adı oradan qaynaqlandı. Demək əsl isminiz Masuma bilirsinizcə? Bəli, Masumları şey bilirsiniz, bəli. İsminiz həm çıraqlı. Nəmə görə o isminin özü də qalmadınız? Masuma. Çünki bütün dünya ulduzlarının adları öz adları deyil. Herkes səhnə adı ilə gəlir. Yəni, mən də o baxımdan düşündüm ki, səhnə üçün daha çox dilə yatımlı bir ad olmalıdır ki, yadda qalsın o ad. Məsum, mən biraz uzun ad olduğuna görə. Çınarlı. Oğlingiz həm sənət yolun təlləsə, razı boləsizmə? Hayrullah, sonra məqdə. Səsi yoxdur əslində. Oxuya bilmirəm. Mən onu necə deyim ki, git müğənni olun. Yox, qətiyyən səsi yoxdur. Sıfır yəni. Ona görə mən onu heç zaman deyə bilmərəm bir gələ. Amma səsi olsaydı, niyə də olmasın yəni? Çınarlı. Özbekistanda konsert veriş niyyətiniz barmı? İnşallah. Nə zamansa təklif alaramsa, Özbekistan kütləsi Damlanı istəyərsə, yəni dinləmək istəyərlərsə məni və Damla sevərlər burada varsa, mən biraz böyük-böyük danışmıyım ki, burada məni sevirlər. Damla sevərlər varsa inşallah, gəlib konsert verərik. Nilüfar İkramova, çöp-çöp gözəlsiniz deməkdən. İcadiniz qəhmətlər tələdi müqaddəs. Sankt-Peterburqdan Abrar Belgiyana salam yollamaqda. Qazaqstanda gəlib konsert verir, niyyətiniz barmı deməkdən? Qazaqstanda heç olmamışam. Əslində istəyərəm, sırayla İslam ölkələrində olmaq, Özbekistan, Tacikistan, Qazaqstan, Türkmenistan çox istəyərəm. Hər dəfə bir ölkə. Afganistan? Afganistandan qorxuram, yox. Ora qorxuram, ora gedə bilmərəm. Yəni, bu İslam ölkələrinə böyük məmuniyyətlə getmək istəyərəm. Yenə Özbekistana təklif aldıq, gəldik. Qazaqistana da nə zamansa təklif alsaq, təbii gedəlik. Darağım qoşuğunuzun canlı icra etə bilərin iltimi istəmək lazım bəy. Canlı oxuyum. Darağımla saçlarını darama, benim ellerimi hissedeceksen, yaz şehre kaçmada çalışma, beni de kalbinde götüreceksen. Yaşayın, rahmet canlı icra için. Demek ki, Azari muğamlarından bir parça imkanı bulsa, rahmet Damla Hanım'da muğamlar diyor. Ben muğam faşçısı değilim. Ona göre
Muğa muhumiyeceğim. Şunali. Damla, siz üçün müzikadaki bilim kaydırıcı da ahamiyatlı. Yani ki bunun tabir oligi oktu getken mısınız? Konservatoriye? Ben Azerbaycan Devlet Medeniyet İncesan Üniversitesi'ni bitirmişim. Ve Ali tahsilim var. Şerze Turdiyev sizge Tacikistan'dan salam yollamakta. Aynen güzel. Mana Qozog'iston, Tojikiston, ayni paytda O'zbekistondasiz. Menimcha kimdir o'zi Afg'onistondan ham yozib qolishi mumkin. Demak, bilermisan qo'shig'ingizga gap yo'q. Omad tilayman demoqda Rasuljon. Bilermisan. Bu ham çok sevildi. O mani bazı ele yerlerden bana yazırlar ki bu maniye göre. Ben yazdığını düşünürüm ki görəsən bu manda ne var insanlar bu manda bu kadar sevirlər. Fikirləşirəm ki, bundan önceki mahnılarım da axı bu mahnıdan hiç de geri kalmır. Niye ancak bilirmisən, geldi artık 5 milyonu izleme keçib. Özümün fikirləşirəm ki, görəsən bu mahnının başkalarından fərqi özelliği ne var ki? İnsanlar nədəsə bu mahnını çok sevirlər. Sancar Samadıç yazmaqda Üzeyir bilən etkən qoşqularını işitdim, cüdəyim yoxsa? Üzeyir? Bizim... Siz koşku yaptınız mı? Yok, duyetimiz yoktu. Üzeyir de Azerbaycan'da çok hürmet ettiğim dostlarımlandı. Allah onu da işlerinde uğurlu etsin, yollarını açık etsin. Yani. Duyetimiz yoktu yok. Şunali, gözden düşen yaş değilir. Bin Türkiye'de mübarek, Ramazanlarınız mübarek olsun. Aynen. Allah kabul etsin. Aynen, güzelliğin güzel. Kaybetme. Allah kısmet eylesin, güzel günler, ömür yaşayak. Allah almasın, terahiyeti bizden. Aha, çınarlı. O vazı yakımlı demokta Nilüfer. Çok güzel, süper demokta Fattah. Bu icrağınızda. Rahmat Cali icra için, sanatınızda kusayım aslında demokta. Uzbek kuşlardan, kaysa birilerinin kuşlarını yakışı kurup dinleyiz. İsrail devleti sorumlu. Ozodbek Bey. Ozodbek. Dinlediğim odur böyle. Böyle yani deyim ki başka ifaçıları... Olabilir rastıma çıkar dinleyerek ama daha çok Ozodbek. Afganistan'dan yazışmakta Said Nisar Saadat. Salam, siz ne için Afganistan'dan korkasınız? korkuram sözünü ona göre dedim ki ben ümumiyetle karanlıktan çok korkuram. Karanlık vakti ben küçüğe çıkabilmiyorum. Herkes bilir. Ben otağımın ışığını söndürüp yatmıyorum. Yani o bende bir fobiyadır. Oradaki biraz müharibe şeraiti olan bir ülke olduğuna göre yani olabilsin ki ölümden de çok korkuram belki ona göre bilmiyorum yani müharibe olan ülkelerden kaçıram. Belki kezi gelip umuman tinç bugende bir barıp klip kıp gelersin. İnşallah. Allah kismet eylesin, sülh olsun, emin amanlı olsun. Onlar da bizim Müslüman kardeşlerimiz yani. Her şey kaydasında olsun yani. Bütün dünya tinç bölsün de niyet bildirip kalamız. O kitabı yazmakta Damla'nın akseriyet kuşakları cüda mümli ve yığılığı ahayında aitiladı. Lekin hamması güzel derecede icra edilir. Nema geynansız bana şurada sakin, mümli tarzda kuşakıyız. Bu sizi kalp halatınız şuna kama. Yok ki icattaki yönelişiniz şuna kama aynı. Sesimin tonu böyle olduğuna göre okuyorum bu yazı mahnıları. Bazen bende kusur tutular ki, niye oynak mahnılar okumursan, niye oynak mahnılar? Aslında var repertuarımızda 3-4 tane ama daha çok terz olarak lirika benim yüreğimin, ruhumun bunu böyle deyip de havasındadır. Ona göre lirikanı daha çok okuyorum. Mila Allamova yazmakta maşallah cüdeyim çiroyla iken siz demokta. Madiyar Turdiyev demek ki Masalli Tumanı'da karındaşlarımız var. Ular ham sizin cüde hürmet kılışadı. Doğama şuna kadar sağ olayım. Azeri arkadaşlarımıza uğurlar demokta. Madina Mumtaz Çusti. Bu da bir güzel şarkıcı. Uzbekistan'da Madina Hanım sizge demek uğurlar. Çok sağ olun Hayda Hanım. Teşekkür ederim. Uğurlar hazırlayın. Rasuljon Sodiqov sizge katta rahmat. Okudun şu falan 3 Mart okudun giz. Rahmat İsrail. Nige onda internette duet deyip Azerbaycan web sayıda da berilgen. Uşa Üzeyir bilen küylegen kuşağın giz duet deyip berili yaptı internette. Demek? Ola bilər, mahnıları birleştiripler. Nice deyirler onu. Aha, çınar. Bəli, remix edibler ama böyle duet okumamışıq yok.
Dilşot Bek soramoqda. Damla, sevgi qatari qo'shig'ingizdan bir parça aytib bera olasizmi? Sevgi qatari mansin. Onu hansı ülkeden yazıblar o manını? Bu Özbekistan'da Dilşot Bek İsmatullayevich. Maşallah. Demek Özbekistan'da belli dinleyirler. Bu manını bizim çok merhum sənətçimiz Şəfəq Hanım'ın repertuarından da dünyasını değişip mesela bu manını mən həmişə pis edir. O. Ama oxumağımı istəyirlərsə oxuyaram. Çok istiyorlar. Çok biraz necə deyim üzüntülü bir mahnıdır. Unut ki yaşanacak ne kaldı sabaha bu sevginin katarı gitti gülüm gitti daha unut ki yaşanacak ne kaldı sabaha bu sevginin katarı gitti gülüm, gitti daha. Rahmat sizge. Kuşalarınızı özünüzden yazgeleri var mı orasında? Yok, yoktu. Kaysa bastakörle bile işliyiz? Ruslan Seferoğlu, Arif Selimov, Tural Bayrameliyev, Azerbaycan'ın en seviyeli bestekarlarıyla. Şuna diyeyim. Çolga sebeplerden kaysa bir sizge yok adı demokta davlatım. Hiçbir müzik aletinde müşahit edebilmirim. Yok, kaysa bir yok adı sizge. Dinlemem. Dinleyirəm. Öz müğənnilərimizdən. Musiqi asbablarından. Ama hansı müzik aletini dinleyirəm? Özbəklərdən yoxsa bizdən? Sizdən, Özbəklərdən. Bizim muğamlarımızı sevirəm əslində. Dar keman dinleyirəm. Klarnet ifasını çox sevirəm. Klarnet qəlbə toxunan, ürəyə yaxın olan bir musiqi alət. Bir skripka təbii ki. Bizdəncə Uzbek milli musiqi asbablarıdır. Sizin sazınız, tarınız ürəyim gedir. Çox bəyənirəm. Çınarlı. Sizlərdə Zaynab Xollarova bolardı. Var, bəli. Hazırda icat qılmaqda. Bəli, bizim... Və nəmələr orqanışizm qoy Zaynab Xollarova'da? Zaynab Xollarova Azərbaycan musiqi tarixində çox böyük rol olan bir ifaçıdır. Zeynəb xanım bizim sənətkarımızdır. Və Zeynəb xanım Azərbaycan musiqi tarixində biri-birindən gözəl nəğmələri ilə insanların qəlbinə yol tapan ifaçıdır. Baxmayaraq ki, hal-hazırda ifaçı olaraq fəaliyyət göstərmir, amma düşünürəm ki, onun bütün repertuarımız Qızıl Fonddadır. Əvəzsiz bir sənətçimizdir bizim yəni. Mən onun nəğmələrindən oxuyur. Biz hamımız faydalanırıq, yararlanırıq o ifaçıdan. Çox gözəl repertuarı var. Ustazlarınız kim? Mənim müəllimim orta musiqi ixtisasda Suraya xanım olub. Amma Ali Üniversitetdə Gəndəm xanım Qulev olub bizim muğam sayəsində çox gözəl xanəndələrimizdədir. Şunarlı, Damla, Azərbaycan şovu biznesi və Uzbekistan şovu biznesində qanday oxşaşlıq və farklı cihətlər var? Oxşarlıq. Musiqi tərzimiz demək olar ki, musiqi, janr olaraq, bənzər janrlarımız var. Və tarımız var, sizdə də tar var. Fərq əslində, mən belə deyərdim, hər ölkədə var səviyyəli musiqi, orta musiqi və bir də bu daha çox küçədə səslənən musiqilər hansı ki biraz dünya görüşü zəif olan, biraz zövqü başqa cür olan, musiqi yanaşması fərqli olan insanların dinlədiyi musiqi tərzidir. Bu, hər ölkədə var. Özbəkistanın da var pik nöqtə ifaçılar, orta səviyyə və yaxud da ki, sıradan oxuyanlar. Bu, Azərbaycanda da var, bu, Türkiyədə də var, bu, Avropa ölkələrində də var. Hər yerdə bu var. Ona görə oxşar fərqli cəhət deyə bilmirəm. Yalnız yaxşı şeyləri deyə bilərəm ki, sizinlə musiqi
musiqiniz zəngindir. Və Azərbaycanlı müğənnilərimizdən də sizin mahnılarınızdan ifa edənlər var. Və Özbək estradasının olan müğənnilər də Azərbaycan mahnılarını okuyurlar. Oxşar tərəflərimiz demək ki, var. Əgər bir-birimizin musiqilərindən yararlanırıqsa, demək ki, burada nəsə var, oxşarlığımız var ki, biz ifa edirik, okuyuruq. Damla xanım, fonogrammadan qay dərəcədə faydalanırsınız icadınızda? Elə efirlər, elə proqramlar var ki, biz ora gedirik ki, canlı musiqi alətləri olmur. Məcburiyyətdən fonogram okuyuruq. Amma bəzən elə proqramlar da olur ki, mən özüm utanıram fonogram okumağa, çünki orada 6-7-8 nəfər instrumentalist oturub və mən fonogram okuyuram. Çox gülünc görsənir. Ona görə, məsəl üçün, bir mahnı fonogram olursa, qalan hamısı canlı olur. Və mən çalışdığım qədər, dəvət aldığım efirlərdə bacardığım qədər canlı oxuyuram. Toylarda ki? Təbii ki, toylarda canlı oxuyuram. Canlı? Əlbəttə ki, toylarda canlı oxuyuram. Düz bir-iki mahnı ola bilər. Məsəl üçün, repertuarımızda elə mahnılar var ki, aranjumanlar Türkiyədə alətlər müşahidə olunub. Və yaxud da burada sırf elə bir aranjuman yığılıb ki, o aranjumana istifadə olunan alətlər həmin, baxırsan ki, arxanda oturan musiqiçilərdən həmin aləti müşahidə edənlər yoxdur. Və oxusam o mahnı onun effektini verməyəcək. O zaman minus oxuyuruq, minusun üstündə canlı oxuyuruq. Və yaxud da ki, bəzən elə olur ki, ard-arda hər gün, bəzən toyun sonlarına yaxın çox yoruluram. Bir-iki mahnı fonogram olur bəy. Amma bütünlüklə 4 saat, 6 saat toyu fonogram oxumaq, bu artıq mümkünsüz bir şeydir, mən düşünürəm. Və bunu mən eləmirəm. Şəhəliyim. Demək, bedava konsert canlı dinliyoruz. Ellərini sağlıq gözələm deməkdə cəlal etməsiniz ki, salam görləməkdə nazım üçün. Yıldız Osmanın sənəti ki, qəndə qaray istəməkdə sayıda xəz. Yıldız Osmanlı. Yaşca böyük sənətçi xanımdır və onun da öz dinləyici kütləsi var, onun da öz sevənləri var. Heç bir şəxsi tanışlığımız yoxdur, heç bir münasibətimiz yoxdur. Yenə deyirəm, gözəl ifaçıdır, amma hər ifaçının ruhuna yaxın olan ifaçılar var. Yəni, mən Funda Arar dinləyirəm, Nilufər dinləyirəm, Lenet dinləyirəm Türk estradasından. Yəni, o ifaçıları 24 saat maşında, evdə, işdə dinləyərim, heç zaman demərəm ki, mən yoruldum. Nəsə öyrənməyə çalışaram. Amma davamlı dinlədiyim ifaçı deyil Yıldız Osmanova. Deyim ki, mən hər gün onları dinlədiyim kimi dinlərim. Amma gözəl sənətçidir, gözəl xanımdır. Şünəli, Qozaqistan'a tuy xizməti gəl, qançıqa keləsiz də bəzbək sorun. Ay, gəlin qeymə söhbətlərdə burada danışmaq. Siz Qazaqistana çağırın, biz gələcəyik. Şünəli, Damla, uçta filmdə tamışa qıldıq, yəni filmlərdə iştirakiniz davam etədim ədəm oqda, Dilşad Bey? Bir dəfə kiçik epizodik rol almışam, yenə dəvət olarsa çəkilərəm. Azadbek bilən birgə küyləş niyyətiniz varmı, dəb Safarov sorun oqda? Danışmayın bu barədə. Danışmaq düşmür mənə. Bilalım qoşığını cüdə cəli zor icra etkənlər deməkdən. Maxsum Qırmızı Gülünün qoşığını güylə gəlmiz. Maxsum Qırmızı Gülü. Bunları niyə məndən soruşurlar? Çox maraqlı kimə qulağa sarı plamı qəlin ətərdir. Hər kəs öz sferasına sevənləri var, hər kəsin də dinləyici kütləsi var və hər kəsi də bir zövqü var musiqi baxımından. Yəni, mən heç bir fikir bildirə bilmərəm. Hər kəsin Allah yolunu açıq etsin. Ali Salman, Damla abla, gözəl sesiniz və gözəl canlı dinləyə bilirməyiz? Oxudum az öncə. Çəp-çədəyəsən, xama cəhli icra soru idi, çünki bu cəhli efir və siz cəhli icrada avazınız, sesiniz barləyini isbat etə olgan sənətkarlardan barısınız, mənə isbatlədiniz. Şunu üçün, yəndi xama bir ayı soru idi. Cəhli bunu etibəriyin, cəhli bu qoşuq etibəriyin də. Abduvalı Rəcəbov, bu insanın bir məşğul hafızlarımızdan,
xonandalardan biri. U ham sizga salom yo'llamoqda. Çok minnatdaman. Çok teşekkür ederim. Bugün efirimizde... Keşke bizim sanatçılarımız da böyle olur. Birbirlerine canlı yayında salam gönderer. Gelen konağa hürmetler bilir. Bizde yoktu yani bir şey. Yoktu. Demek ki bir yolda maşhurluk, yıldızlık kesalı buluşu mümkün. Çünkü her bitti sanatkar az yine tanılgen daha giden. Değil mi bu? Göre yakışıdı. Özbekistan'ın bütün sanatçılar online'a koştular. Mendir, hoş gelmişsiniz. Teşekkür ederim. Çok minnettarım. Ben valla çok minnettarım ki siz saygı gösterirsiniz, dikkat yetirirsiniz. Keşke bizde de böyle olsun. Sevinç Muminova'nın sanatına kandaya karar istemekte Faysullah? Ben o halini tanımam. Şunaylı. Sizlerden albüm çıkarışkanlığa yolga koyulgan mesela? Azerbaycan'da albüm diye bir şey yoktu. Bizim sanatçılarımız albüm üzere çalışmıyor çünkü bizde Azerbaycan'da gayrı albümle pul kazanmıyor. Ve mühendilerde hiçbir de buna can atmıyorlar. Ve ben de hiçbir zaman düşünmüyorum ki ne zaman albüm çıkararım. Hiç ihtiyaç da yoktu buna. Albüm bilirsiniz mi nedir? Albüm güzel bir mahnı çıkır. Şeker aranjman. Mahnı təqdim olunur tamaşaçıya. O mahnı sevilirse bu albüm demektir. Yeter ki o mahnı sevilsin. Yoksa ne edirəm albümü 15 tane mahnı koyup hiçbirinde hiç kimse dinlenmesin, hiç sevilmesin. Daha iş oldu ki ben albümü çıkartmışam. Kime lazımdı o albüm? Eğer onun içindeki mahnılar beğenilmirsə, hit deyilsə, ay aman albümü çıkartmışam. Damla konser bergen misiniz? Bəli, gələn ay inşallah 16 Eylül. Bu ilk konsertiniz demek? Bəli, mənim ilk konsertim olacaq. Qarşıda elə çox konsertlər var. Azərbaycanın bir çox bölgələri var, Dərmənd var, Moskva var, çox bir yani Allah. Şunlar Allah yol açsın, tez bir zamanda reallaşdırar. Sabrina, Damla Türkiye'ye gelmeyi düşünüyor musunuz? Yeni qayıtmışıq əslində Türkiye'de. Var, Türkiye'yle bağlı işlerimiz var. Görün. Ali Salman, Damla abla, sabır yapıyoruz. Buyurun sabura. Çok sağ olun. Teşekkür ederim. Azerbaycan kızıga salamlar demoqda Ali Jondor. Çok sağ olun. Demek salamlar juda ham ko'p, ko'p. Sponsorlarning ishtiroki qanaqa sizlarda masalan, bilamizki, ayrimlarning talanti bo'lmasa ham, puli kuchidan ko'tarilgisi keladi, mashhur bo'lgisi keladi. Sizlardagi show biznesda bu jarayon qanaqa kechadi? Men sizga bir so'z deyim. Men ne sponsorlarning, ne televizorlarning ne saytlarla gündeme gelen bir sanatçı olmamışam. Ben ehirle tanınmamışam. Ve kim de deyirse ki, ben efire çıkmadansa müğayyinin ulduz olabilmez. Müğayyinin arkasında güclü yatırım var, pullar yatmalı, sponsorlar pullar tökmeli ki o müğayyin olsun. Bunlar yalan sözlerdi. Bir sanatçının tanınması için ilk önce bu lazımdı. Paltarı düzeltmek olar, stil vermek olar. Ne bileyim, saçının rengini değişmek olar. Biraz zayıf aranjmansa aranjmanları biraz güçlendirmek olar. Her bir şeyi değişmek olar. O bunu ömür boyu değişmek olmaz. Ve bunu da hiçbir milyonlar, hiçbir yatırımlarla tamaşaçıya yedizdirebilmersen, hiçbir zaman milyonlarını töküp sen beni seveceksen diye bir şey yoktu. Demek muhlisler mekran hiç kaçan pulge satıp alıp olmayıydı demek mümkün şahsız. Değil. Bizim sahi elədir ki, biz pulla hiç ne alabilmərik. Biz yalnız pul xərcləyib mahnı alabilirik, pul xərcləyib ifrə çıxa bilərik. Məsələn, biz insanların sevgisini satın alabilmərik. Bu qeyri-mümkündür. O sponsorlar qoy olsun, sponsor sənə milyonlarla töksün, bütün sənə ifrələrə çıxarsın. Brand markalardan giyinəsən, ən gözəl salonlarda bəzənəsən. Çıxdın o efirə, heç nə yoxdur, o sponsor sənə nə inə bilər? O sponsor sənə nə kömək edə bilər, nə vaxta qədər kömək edə bilər? Yaxşı aparatla da sənin səsini düzəltdiyib, hara qədər? O insanlar heç bir zaman sevilməz ki. Şunali, Dilşad Bey yazmaqda, Milli TV-də MTV Show kursatıdakı təsirotlarınız. Çox gözəl oldu, maraqlı bir veriliş oldu. Mən heç bir zaman araba, maşın sürmürəm. Bugün benim maşını da sürdürdüler. Çok eğlendim bugün ben. Çok maraqlı oldu. Şunali, demek ki... Hayatınızda neden yok atıştan korkasın demektir Hasan? Neden korkuram? Neden yok atıştan?
Anlamadım. Ne yok? Neden korkursunuz hayattan? Korkuram. Korktuğum şey evladımla bağlıdır. Geleceğinin pis yollara düşme, narkotik aletçisi olmak, içki, sigaret, avara, bu şeyler olmasın. Buna göre çok korkuram ve Allah'tan arzum duam yalnız budur. Ki yani korkuram bu şeyler olmasın. Yok, neman yok atıştan mesela, yakın insanlarınızı yok atıştan korkasınız mı? Ne, itirmekten korkursan. İtirmekten korkuram. İtirmekten. Atamı itirmekten çok korkuram. Atamı itirmekten çok korkuram. O hangiz? Atam. Mama. Anam. En büyük şey, hiç kimse valideyn acısı Allah yaşatmasın. Atam sağlığında problem olduğu için, hasta olduğuna göre, yani ben onu kaldırabilmem. Çınarlı. Sensizem koşkulardanız gene, sensizem şarkınız var. Yine Özbekistan'dan yazdılar. Maşallah. Kupa gene karay muhlisleriz Özbekistanlılar orası da ya. Evet, bir tür bir tarım bilirler. Her bir koşkıçını öz yönelişe bağır. Siz kaysi yönelişlersiniz demokta İsrail? Yalnız öz yolu var. Ben düşünürüm ki pop estrada ifaçısıyım ama klasikada ifa edirəm. Bizim öz saz mahnılarımız var, aşıq mahnılarımız var. Yani ümumilikdə musiqinin hər sayəsində biraz özümü sınamışam. Şunali. Damla xanım, bolalik davrlarınız qandı ötkəndim olsaydı axı? Balacalığı necə keçib? Uşaqlığım anam Azərbaycanın çok güzel gibi şeylerinden biri Quba'dan. Uşaqlığım Quba'da keçib yay tətillərim. Düşünürüm ki uşaqlıq yaşamamışam. Çünkü 6 yaşımdan, 7 yaşımdan musiqi məktəbinə getmişəm. Ancaq səhnə, ancaq səhnə. Uşaqlığım səhnədə keçib benim. Ona göre de uşaqlıq deyəndə mən hatırlamıram. Mən bəzi uşaqlar kimi ortada qaldı oynamışam, qaş tutdu oynamışam, gizlən paç oynamışam, yox. Oynamışam az yani. Daha çok uşaqlığım səhnədə keçib. Qaysı dillərdə küylüyə bilərsən yani, Uzbek dilindən başqa? Hansı musiqiləri dinləyirəm? Yox, küylüyə bilərsən. Qaysı dillərdə yenə küylüyə bilərsən? Hansı dillərdə yenə oxuyursunuz? Hansı dillərdə oxuyuram? Əslində belə sınamamışam hansı dildə mahnı oxuyum. Yəni bunu necə deyim sizə? Deməmişəm ki, mən ingiliscə mahnı oxumalıyam, rusca mahnı. Yani istesem okuyabilirim. İstesem hazırlaşıp öğrenip okuyabilirim. Yani hele ki düşünmemişim yani hansı dilde mahnı okuyum. Hele ki yok. Öyle bir şey düşünmemişim. Gelecekte inşallah olabilir. Şunali, Karaköz boy boy koşuğunu okuyabilselerdi. Bir neçe maratabı soruştu. Baz Rahimi Uzbek oğlu soramakta. Karaköz boy boy. Demiş koşuğuyum, ayıp durasın. Güzel mahnıdı. Onda iki qatar bo'lsa, bu oxirgi iltimosimiz. Boshqa so'ramaymiz. Chunki charchagansiz. Buradan iki peri gelir. Gelir nazlana, nazlana. Aşiginin könlü alır. Gelir nazlana, nazlana. Qara göz boy boy. Qara göz boy boy boy. Qara göz gel bəri hey. Qara göz boy boy. Yaşayın, sürprizlerimiz devam etmedi. Şu kuşkunuzdan keyin, endigi sürpriz, Toshkentdagi en zor pizza. En zor pizza bana, hamkorlarımızdan Roma pizzaları. Bunu tatıp görürsünüz ve fikirlerinizi bildiririz. Roma pizzaları bu İtalya mazası, Uzbekistan'da degani. Kattakon rahmat, Roma pizzaları. Her dönemde mazası bulan bütün Uzbekistan'ımızdaki insanlarını doyum kursan kalıyorsan değil mi? Teşekkür ederim, çok sağ olun. Köpçelik alkışlamakta koşu rengesini, boya gicro rengesine, Karaköz boy boy boy. Hayattaki en kızgarlı yodunuzda kalan vakalardan birini ayıtı vereyim de muhtemelen. Hadiselerden.
Yadımda qalan. Həyatdan yadda qalan. Gün. Həyatdan yadda qalan gününüz. Həyatımın həyatda qalan günü. Oğlumun dünyaya gəldiyi gün. Anam durmuyor. O başqa bir durum. Sevgi yaşanasız mı? Təbii ki. Sevgi olmasa həyat olmaz ki. Sevgi olmasa nə nəğmələr olar. Nə insanın özünə bir əl gəzdirər, baxan olar. Hazır qalb eşikləriniz açıq yox ki, yox bax. Qəlbimdə bir sevgi payı var. O mənləndir. Hər zamanda mənlə olacaq. Yəni, o ürəyimin bir küncündə o sevgi mənlə yaşayır. Mən o sevgini ölənə qədər yaşadacam. Qismət, bilmirəm o sevgi mənim yanımda olacaqmı ölənə qədər, mənlə qalacaqmı. Mənim kimi illərini, zamanını, həyatını mənə həsr edəcəkmi bilmirəm. O qismətə bağlı olan bir şeylərdir, amma o sevgi, o xatirələr hər zaman mənlə yaşayacaq. Qanday insanlara hürmət qılasınız? Hansı insanlara hürmət edirsiniz? Zəhmətkeş insanlara, əziyyət çəkən insanlara, özü qazanan insanlara çox hürmət edirəm. Yəni, biri var ki, mən durum, çay dəmiyim, çay qaynadım, özüm özümə çay süzüm. Bir də var ki, oturub deyim ki, mən bir dənə çay süzürəm. Yəni, işini sevən, işinə can yandıran, heç kimdən asılı olmayan, ayaqları üstü dayanan, özü qazanıb, özü xərcləyən xanım bəy fərq etməz. Hörmətim ona sonsuzdur. Kimin hesabını yaşamaq, oturub kimdəsə nəyisə gözləmək, kimsə mənə gətirib nəsə verəcək, bunun ümidinə yaşamaq düşünürəm ki, uçurumdur. Təsəvvür edin ki, mən toya getmirəm, qazancım yoxdur, işləmirəm. Bayaq dediyiniz o sponsor məsələsi. Qoy sponsor mənə mahnı alsın, klip çəksin. Onda belə çıxır ki, sabah sponsor olmasa, mən oxuya bilməyəcəm, mən klip çəkə bilməyəcəm. Onda mən nə edirəm onu? İnsan hər bir şeyi özü üçün öz etməlidir. Özü. Şəhərli. Şayan Baloç yazmaqda, nice dress, she's so cute. Odatda kiyimlərinizdə özünüz tərlik istəmək. Öz imicinizdə özünüz tərlik. Özüm xoşlu oluram, özüm seçirəm və qeyimlərimdə çox rahatam. Baxmıraq ki, Azərbaycanda qeyimlərim çox müzakirə olunur ki, biraz stilistlər çalış, belə elə elə. Mən necə rahatam, sələ qeyimlərim. Mən necə xoşlu sələ qeyimlərim. Dinləyicim mənim bu cür görüb, bu cür qəbul edib, mən dəyişə bilmərəm. Salamlar, çox gözəl deməkdir Xayrullah Zakirov. Həqiqi gözəllik nə mədə siz üçün? Həqiqi gözəllik insanın ruhunda olur. İnsanın duyğularında olur. Həqiqi gözəllik insanın beynində olur. Əgər ruhun, beynin çirkəb şeylər düşünürsə, ruhunu da ləkələyirsən, qəlbini də ləkələyirsən. Amma daxilin gözəldirsə, beynin də gözəl düşünəcək, ruhun da gözəlləşəcək. Əməllərin də gözəl olacaq. Yuxarı içində varsa o qurtlar, böcəklər, o zaman nə qədər xaricən gözəl olursansa o boşdur. İçin gözəl olmalıdır. Boş içi gözəllik saxlab qoruşdurmalar qılas? İçi gözəl? Ruhunuzu gözəlliyini saxlab qoruşdurmalar qılas? Saxlamaq üçün nə edirəm? Birinci növbədə içimdəki paxıllıq hissini boğuram. İçimdəki paxıllığı tərbiyə edirəm. Tərbiyələndirirəm. İnsan var ki, bu məndə var, heç kəs də olmasın. Məsələn, bizdə tanıdığım bir çox insanlar var ki, məsəl üçün, özlərinə aid fotoqraf olur, rejissiyon olur, öz komandasını. Əgər o gedib Cəsurun şəkilini çəkirsə, onu anidən işdən çıxarıb atırlar. Sən niyə getdin, ondan işlədin?
Var belə insanlar. Amma mən özümü başqa cür tərbiyələndirirəm. Damla sakit ol, Damla belə düşünmə. Sən başqaları kimi deyilsən, özünü ələ al. İkisi də sən fəxr et, sənin komandanla bərabər çalışırlar. Məsələn, olur ki, yeni bir mahnı çıxır, baxıram dostlarım başqa adamların mahnılarını Instagram səhifəsində paylaşırlar. Aynen edirim, Damla sakit ol. Özünü ucuzlaşdırma, özünü adiləşdirmə. Sən başqaları kimi düşünmə. Sən başqaları kimi bir növ özümlə danışıram və özümü sakitləşdirirəm və üstündən biraz keçmir görürəm ki, artıq yaxşı ki, elə mən o zaman həmin insanları bloka atmamışam, acılamamışam. Çünki müəyyən vaxtdan sonra görürəm ki, hər şey tam əksin olur. İnsan hər zaman daxilini tərbiyə etməlidir. Şinali. İbrahim Tatlısasın icadı yok adamı ve bu kitabı soramakta. Dinleyirəm, beğenirəm, sevirəm. Şunayla. Ozobek Nazarbekov da sizin İbrahim Tatlısasınız. Yaxşı oxşatış. Diyorga sizge, salamu aleyküm. Allah'a da salam yollamakta Diyorga Sayfuddinova. Ve yüreğiniz de yazar, muhlislerinizi etmek için bugün yaplarınız. Üreğimce. Dileleriniz. Arzularınız. Arzularım. Ne arzular? Dilekler. Ne ara dilek? Aa, fanatlarımıza dileklerimiz. Aa, fanatlara. Bu kadar sevsinler. Ne bunun artığını istiyorum, ne bunun azını istiyorum. Her zaman böyle kalın. Bana karşı hiç değişmeyin. Ben sizin hiç vakit inadınızı bozmaram. Eksen doğrultmaya çalışırım. Sizi meyus etmem. Sizi yalnız dəğmələrdən 1-2-3 dəqiqə üzə bilərəm. Amma ondan sonra heç bir zaman sizi üzmərəm. Siz nə qədər ki varsınız, mən o qədər güclüyəm. Mən o qədər möhkəm. Mən sizin sayənizdə bu cür inatkar və güclüyəm. Sizin dəstəyinizin sayəsində. Ona görə hər zaman belə sevim. Minnətdarım sizə. Xoş gördük sizdən, Damla xanım. Azlar siz yer şəhərin qaysı nöqtəsində görüşünüzdən qəti nəzər biz bir nöqtədə görüşəmiz bu Kamilanın streamləri və azlar bugün mehmanımız Azərbaycan show biznesindəki ən reytingi yuxarı sənətkarlardan biri 20-yə yaxın hit qoşqular yaratgan xonanda. Demək mənə şunday gözəllik sahibəsi Damla oldular. Rahmat Damla xanım. İcadlarınız qəmat. Yana görüş nasib etsin. İnşallah. İnşallah. Allah qismət eləsin. Rahmat. Teşekkürler. Bu işimizden katli nazar biz bir noktada uçuruşamız bu kəminlərin streamları. Ve azlar, mehmanımız Damla xanım. Damla, bu Azərbaycan show biznesindəki en reytingi yuqarı xonandalardan biri. 20 yıqqan qoşırlar yazgan ve her bir qoşırı, demək, hit bölüşü ulgürgən. Demək, Damla yurtumuzda klip suratga aldırmaqda və özünə icadı uçuruşuları bilən və bizde ilk ekskluziv jolli efiri bilan ishtirok etmoqda. Assalomu alaykum Damla. Alaykum assalom. Damla go'zal bo'lib yuring. Çok sağ ol. Çok teşekkür ederim. Qalay bo'libdi Toshkentda kayfiyatlar qanaqa? Kayfiyatlar Toshkentda beğendiğim şeyler yani. Aha. Gidildim az önce. Tıxac yoktu sizde. Aha. En esas sakitçilikti. Konağınız gelecek. Aha. İnsanlarınız çok qonaqpərvərdir, çok səmimidir. Bu məni çok hoşuma geldi. Bu məndə çok büyük bir maraq oyatdı Özbekistan'a karşı. Çayda hoplattırın Özbek çayı, başka çay. Hoplattırın. İyi akşamlar hepinize demokta. Demek ki selamu aleyküm demokta Şahbaz. Yana salamlar. Nasılsınız Damla demokta? Çok sağ olun. Demek ki Muradov. Xayrli kech, charchamayapsizmi demokta Asxon. Nuroboddan sizga salom. Moskvadan sizga salom. Boburdan. Demek ki selamu aleyküm. Novosibirskdan salom yo'llashmoqda sizga. Bilasiz Instagramda salom beradiganlar juda ham ko'p. Agar ular salomini o'qimasa, ular ham xafa bo'lib qoladi. Shuning uchun endi salomlarni beraveramiz, siz alik olaverasiz. Sankt-Peterburgdan salom yo'llashmoqda. Demak, kiyim o'ziga yarashgan deyishmoqda. Ay, çok sağ olun. Aha.
New York'tan sizga qo'yilgan salom yo'llamoqdan. Yoshlarini so'rashmoqdan, endi ayol kishidan yoshini so'ramaymiz. Salom alaykum, iyi akşamlar sizga demoqda demak. Teşekkür ederim, çok sağ olun. Aha. Ovozlar eshitilmayapti. Kim bu qizaloq? Bu asal qiz kim deyishmoqda. İyi akşamlar, hepiniz nasılsınız dedi Jasmina. Demak, yana güzel kız, güzel kız. Menimcha bu tarifi juda ko'p eshitsangiz kerak, güzel, çok güzel. Güzelsiniz. Ha? Baku'dan ya da başka joyda muxlislaringizdan. Eşitirəm ama hamısının da dediği samimi değil. İçten değil. Diye sen çok güzel, sen çok güzel okuyorsan. Siz için en güzel insan kim hayatınızda? Dünyanın en güzel kadını anam. Juda güzel cevap oldu. Dünyanın en güzel kadını anamdır. Juda güzel cevap. Ve dünyanın bütün körpelerini sevecek bir yüreğim var. Aha. Qara, ağ, əkiz, tək, oğlan, qız, fərq etmir. Bütün körpeleri sevirəm. Ay damlacığım, çox şadam seni görməkdən. Almanya'dan salamlar. Demek mahnılarını çox seviyorum. Çok sağ ol. Demek ki Gülü Çiçi Frau, 80-24. Marğulan'dan salam yollamakta. Marğulan'a bu kızını uzunuzdan yaşadın. Uzbekistan'a. Teşekkür ederim. Bay Azerbaycan'a salam demakta Ekbercan. Demek kim bu güzel asal kızını tanıştırmak Tolika. Yani bir madde istedim bu temazlar. Demek bana şu siz kurup durgen bugünkü live'deki mehmanımız. Damla hanım, Damla. Demek ki Azerbaycan'ın en reyting yukarı sanatkarlardan biri sanaladı. Kırgızistan'dan sizge salam yollaşmakta. Aynen güzel. Sankt Peterburg'dan salam yollaşmakta. Kokon'dan salam yollaşmakta. Şu Marğulon tarafına yakın Kokon'a. Moskva'dan, Xurmon'dan sizge salam. Assalamu aleyküm. Voronej'dan salam. Demek ki bu kız Azerbaycan mı Türk mü demekta? Albatta Azerbaycan. Yok onun gizli Türkler hem var mı? Elbette ki Azerbaycan'da da çok Türkler çok yaşıyorlar. Şunarlı demek ki Moskva'dan sizge salam yollaşmakta çok güzel, çiroyli kız, merhaba Damla demekta şah. Moskva'dan katta salam ya sizge. Damla hanım demek Türkmenler demekta yok biz cevap veririz bu savolga. Nega aynan Toshkentda klip suratga oldingiz deb so'ramoqlar akşam. Ne göre? Gedilədim az önce hem iş teklifi geldi. Hem de ki çoktan ki arzum idi Özbekistan'a gelmek ve dedi ki niye de çekmeyin ve klipi çektik. Toshkentda qayerlarda bo'lishga ulgurdingiz? Cesur Bey diyebilir. Ben o mekanların adını bilmirəm. Adları çok garibədir. Dilime yatmadığına göre. Cesur Bey'in taklif kılayımız kelesi mi? Demak Jasurbek Abdurahmanov O'zbekistondagi eng mashhur aranjirovkachilardan biri. Demak Jasurbek, assalomu alaykum deymiz sizga. Demak Jasurbek Damla xonim yaqin do'stlaridan biri sanaladi. O'zbekistondan. Men do'stlashmishim. Aha. Taklifdan so'ra artiq do'stlik aloqalarimiz yarandi. Aha, tushunarli. Jasurbek demak bir necha o'zbek san'atkorlarga demak yangi qo'shiqlar yozib bergan yoki faqat aranjirovka qilgan. Qo'shiqlarni. Qo'shiqlar yozgan, xususan Yulduz Usmonova, Nilufar Usmonova, Shahzoda. Nilufar Usmonova qo'shiq yozganman, Yulduz Usmonova ko'p aranjirovka qilgan. Qaysi qo'shiqlar aranjirovka qildingiz Yulduz Usmonova? Yulduz Usmonova oxirgi mana albomlaridan bir to'rtta bir qo'shiqlari bor. To'rtta qo'shiqlar aranjirovka qilganman. Nomlari juda anaqa. Tushunarli. Yana qaysi san'atkorlarga qo'shiqlar yozgansiz yoki aranjirovka qilgansiz? Nilufar Usmonovaga hamma qo'shiqlarini yozganman. Shahzoda? Hamma hitlarini Nilufar Usmonova yozganman. Shahzoda ham ko'p qo'shiqlar yozganman oldin. Ko'p ishlaganmiz. Shahzoda ham Lola ham ko'p qo'shiqlar yozganman. Siz bilan aloqada mavzuni davom ettiramiz. Hozir demak Damla mavzusiga qaytamiz. Qayerlarda klip suratga oldi Damla? Toshkentda qaysi joylarda? Damlani men o'zimizdan mana Chorvoq oromgohlariga borib aylantirib o'sha yerda klip oldirib keldim. Bular juda ham manzara yoqdi. Tog'larimiz yoqdi? Ha, tog'lari yoqdi. Bularni o'zini klipmeykerlari bilan keldilar operatorlari. O'shalarni olib borib ko'rsatsam yoqdi ularga. Juda ham manzara qiziq bo'ldi. Toshkent, O'zbekiston manzaralari boshqacha ekan. Menda bular qiziqib, shunga qiziqib olishdi. Keyin o'zimizdan shaharda o'sha O'zbekiston bilintiradigan, ya'ni o'zimizni milliy mana bu naqshlarimizni shunaqa joylarni topib, o'shani oliy majlis atroflarida shunaqa joylarimiz bor. O'shaqaga olib borib, keyin ularga men maslahat berdim. Masalan, Samarqand, Buxoroga olib borsak bo'ladi. Bularning endi vaqti tig'iz bo'lganligi, ular keyingi safar bir kelganimizda shunaqa joylarga boramiz. İşte endi xudo xolisi, keyingi safar kelishganda to'la Samarqand Buxoroga taklif qilib, o'sha yerda chiroyli, undan-da chiroyli kliplarni olish kerak. Albatta, menimcha yangi kliplaringiz uchun Samarqandning Registoni
Semergen. Hmm, genelde bir Semergen'de gider inşallah. Ha, inşallah. Cesur Bey bir Semergen'de varar Allah'ın kemeliğine. İnşallah. Damla Hanım, sen çok güzel demek de Aynar Nurakhan. Demek ki, selamun aleyküm Yekaterinburg'dan da işimokta. Salam güzel hanım. O'zingizga yoqqanlar bizni aytib bering. Amerikadan salom yo'llamoq Said Islom King. Bir qo'shiq aytsangcha san'atini ko'raylikchi deyishmoqda. Mana Insta Live'dagilarni bir xursand qilib qo'ying, ikki qator bir go'zal qo'shig'ingizdan bir ijro bo'lsin. Sevgi qatari. Yo'q, sevgi qatarimi boshqa qo'shig'ingizmi? Boshqa ma'no. Keling, men kuni kecha taqdim etgan qo'shiqning nomi o'sha intervyumimiz haqida ma'lumot berib Instagram'ga va Facebook'ga joylashtirgan. Başka bir mahkum. Bir parça koşuk koydum. O kaysı koşup, sizden biriniz. Bilmez hanım. Fark etmez. Hepsinde. Kaysı birini koyuyorsun. İstenilen bir mahkum. İsteyiniz, isteyiniz. Mahkum okuyorum. Söyle bu aşkın yok mu ilacı? Sensizliği olup kalbime sancı. Çeksem de acı. Ama yine gurur. O beni vurur. Söyle bu aşkın yok mu ilacı? Sensizliği olup kalbime sancı. Çeksem de acı. Ama yine gurur. O beni vurur. Ama yine gurur. O beni vurur. Yaşayın, alkışlar koyalımız. Kanka cöyle işte geldi. Teşekkür. Esladım o koşağı, unutmanı. Unutmanı, bizim çok güzel sanatçımız İlhami Hanım Gülevan'ın repertuarındandı. Uşa koşağınız. Unutmanı, belli. Güzel der ona. Güzel mahnıdır, belli. İnşallah gelecekte repertuarımız olabilirim yeri gelmişken. Maraklı bir mahnıdır. Unutmanı degan koşağınız. Belli, benim repertuarımın değil. O sizin kimiz? Değil. Peki sonu kuyla geliniz? Okumamışam bile bir şey yok. Yok. Ben keçe bir takoş koydum. Siz genç yönettim mi? Ne ya bilmezlik ki öyle yapsanız. O koşuğun... İsim de yok. Kaç koşuğun? Kana kalı bilmiyor. Söz ben koyu veremezsiniz. Koyun koyun ismi. Unutmanı diyebilirim. Unutmanı bilmiyor musunuz? Ben de. Unutmanı. Unut ki yaşanacak. Ne kaldı sabaha bu sevginin katarı gitti gülüm gitti nam belli belli mahnı da sözdü o unutmanı isimde koyanıdır Yalta'dan siz gelen geldik salon çok sağ olun demek ki Damla kim o minam mahnının delişim işitmek çok isterdim nasıldın yazıklar? Bunu gir Almanya'dan. Almanya'dan yazıldı. Bu mahnım benim ilk mahnımdı. Senete geldiğim ilk mahnımdı. Eşitsen bir ağaç yanır o menem, o menem. Görsen bulak susuz kalıp o menem, o menem. Eşitsen bir deli ağlar o menem, o da ben. İki gören gözüm sensiz ölürüm. Gel gel. Teşekkürler sizge. Olkışlar gelmekte. Teşekkürler. Klas. Salam. Oho, ovozları çırayılırken süper ses demekte. Demek yeşil. Kamçatka'dan sizge salam. Ay teşekkürler. Almanya Kamçatka. Biliyor musun degenden bulsun? Ofarin. Ofarin. Bana tımmasın sizge olkışlar gülmekte. Vay vay ovoz juda shirin ekan Farg'onadan sizga salomlar yo'llamoqda. Sesini sog'liq Damla xonim demoqda. Güzel Ramazan Karakaç. Assalomu alaykum USA'dan sizga. Amerika Qo'shma Shtatlaridan salomlar. Demak olqishlar sizga gullar, chuk güzel ovoz, chiroyli ovoz sohibi ekanlar. Demak Maryam Farisga ovozi ham, o'zini tutish ham, ko'rinish ham juda o'xshar ekan. Kim o'xshayram? Maryam Faris. Bir Arap sesçisi var. Arap mühendisi var. Mühendisi var. Arap mühendisi var. Benziyor diyelim. Benziyor. Üzden benziyorum. Aslında Arap'lar çok güzel olur. Şark kadınlar ümmetle güzel olur. Ha güzel olur. Şadan benzettiğinize teşekkür ederim. Sizin hafakılgelerini keçir olasınız mı?
Sizi kimse incitse onu bağışlayarsınız. Birinci növbədə bağışlayaram, amma ətrafıma yaxın bırakmaram. Heç bir zaman. Mənə qarşı böyük səhv edən insan iki dəfə yenə eləyəcək, üçü mütləq eləyəcək. Biri edən iki nedir? Bu qanundur. Ona görə o insana deyirəm, bağışlanmaq mı istəyirsən mənim? Bağışladım. Get Allah səni bağışlasın, amma mənə yaxın gəlmə. Yaxın durma mənə. Və şunda insanlar var həyatınızda? Dostlarım olub həyatımda belə. Can verdiyim dostlarım, can dostlarım, hansı ki onları başımın tacı eləmişəm. Burnundan gətiriblər hər şey. Çox bacardığım qədər uzaq qaçıram o insanlardan və bir santimetr belə yaxınıma buraxmaram. Heç bir zaman. O şansı onlara vermərəm. Yanımda olduğu qədər məni sevən insanı mən hər zaman çox böyük qiymətləndirirəm. Həmişə qiymətləndirirəm. Yanımda bacım ola bilər, dostum ola bilər, qohumum ola bilər, rəfiqəm ola bilər, məndən çalışan komandam ola bilər. Mən onları hər yerdə müdafiə edirəm. Hamının yanında mən onları üstün tuturam. Səhvi olsa belə mən onu 5 dənə 10 nəfərin içində heç acılamaram. Xətirinə dəymərəm, incitmərəm. Əgər o məni başqalarının yanında yerə vurarsa, bağışlayaram, amma onu yaxınıma buraxma şansı vermərəm. Çınarlı. İcadınız olmadı tələşməkdən. Ülkən parvazlar tələyəməz, xoş gördük. Barınız yaşıqlar damaqda mənə Omad Bey, Ahmad Hocayev. Və gəlin, yəndi qoşıqınız haqda toxtələyirik, mənə klip surat göləyətkən qoşıqınız. Klip nə vaxt veriləcək, efirə? Təzə mahnım haqqında. Yeni mahnımız Ruslan Səfəroğlu'dandır, musiqisi. Sözləri gənc bir yazardandır. Aranjiman bütün işlərimdə olur ki, komanda Məlikinə sən bütün canlı müşahid alətləri Türkiyədə canlı. Mahnı Zalimlər adlanır. Yəni, iki bir-birini sevən gəncləri heç birinin günahı olmadan ayrılır. Yəni, nə oğlanın günahı var, nə qızın günahı var. Onları sadəcə arada gəzən insanlar mı? Aynı bir xəstəlikdən doğan ölüm mü? Və yaxud da valideynlərin narazıçılığı mı? Nəsə onları ayırır. Amma onların ikisi də ayrı-ayrılıqda bir-birlərini içdən sevirlər. Uzaqdan uzağa sevirlər. Əzablı dərəcədə sevirlər. Mahnıda çox gözəl bir söz var. Bilirəm ki, sən getməzdin ayırdılar bizi zalimlər. Yəni, mən bilirdim sən heç vaxt məni qoyub getməzdin. Amma bizi zalimlər ayırdılar. Gözəl bir mahnıdır. Çınarlı, Damla xanım, şunday vaqiə... Özbəkistanda bu mahnı klipini çəkdik. Şunday vaqiə həyatınızda sadır bölgənmi? Uşa zalimlər payda olub siz və turmuş ortalığınızda? Həyatında zalimlər olub. Hamıda kimi, mən də həyatımın bir hissəsində o zalimlər olub. Amma zaman keçdikcə insana həyat təcrübə qazandırır. Mən artıq o təcrübəni o qədər qazanmışam ki, indi mən düşünürəm ki, mənim çevrəmdə zalimlərin addımından artıq tanıyaram və o zalimləri buraxmaram yaxınıma ki, onlar məni üstsünlər, məni yarı yolda qoysunlar. Amma olub həyatımda zalimlər, niyə olmayıb ki? Kimlərini soğunasınız, Damla? Kim üçün çox darıxırsınız? Uzaq məsafədə oğlum üçün çox darıxıram, çox darıxıram. Düzdür, şiddətli dərəcədə o hiss olunmaz, çünki yazışıram, görüntülü danışıram belə, amma oğlum. Bir də evi, otağım üçün darıxıram. Damla, isminiz nə mənə olsa, Tomçı nə bəldirədi? Həyatınızda nə mələni Tomçı qoxşatasınız? Həyatımı? Həyatında nəyi Damcıya qoxşadırsınız? Əslində, Damla həyatın səhnədə çox xoşbəxt bir xanımdır. Çünki qısa bir zamanda böyük bir auditoriya, böyük bir kütlə, Azərbaycan, məsələn, Özbəkistan, Gürcistan, Moskva, hər yerdə sevənlər var. Çox şanslı bir qadındır Damla səhnədə. Damla ən şanslı bir insanam ki, həmişə
çok yaxşı komanda düşüb mənim həyatıma, yaxşı insanlarla. İlkindən mən peşəkarlarla çalışmışam. Amma real həyatda Məsumə heç də şanslı qadın deyil. Heç də xoşbəxt qadın deyil, heç də. Ona görə də həyatımda Damlaya nəyə bənzədirəm? Məsumənin şıltaq anları bəli Damlaya bənzəyir. Məsumənin coşğuluğu, bəzi məqamlarda zarafatı Damlaya bənzəyir. Bütünlüklə Damla heç bir zaman Məsumə ola bilməz. Damla çox xoşbəxt bir xanımdır əslində, səhnə həyatında, yəni bu qədər. Çınarlı, sizə təşəkkürlər bildirəm. Mən təşəkkür edirəm. Damla xanım, uşa tomçu yığılıb yığılıb bir kölmək bulur dedi, köl bulur dedi. Tama-tama köl olur. Tama-tama köl bulur. Eyli. Və icadınızdan quşalarım tomub-tomub-tomub bir katta köl bulub. Çox sağ olun. İnsanları bahraman qılıb yürsün deyən tələyləm bildirəmiz. İstatıb otamazlar, siz yer şəhərin qaysı noxtası buluşunuzdan qatdi nəzər biz bir noxtada uçuraşamız və uçuraşlı bugünkü mehmanımız Azərbaycan lik hafıza gözəl xiyofə sahibəsi Damla xanım oldu. Demək ki real uçuraşı mənzəlimiz Tashkent Palace mehmanxanası idi. Demək ki suratkarış icadi qurğumuz isə Panorama View buldu. Həmkarlarımız bu Güllər Uz. Gülləri sevdiyizmi? Çox sevdim. Kim sevməz ki? Güllər Uz və demək İtaliya mazası Toshkentdə desək bolada bu Roma pizzaları. Rahmat, biz yana görüşəmiz. Bəs bizni tamaşa qılıb turganlərgə, musafirlərgə aytadığın gəplərinizi. Zamanınızı ayırdığınız üçün təşəkkür edirəm. Diqqətiniz üçün təşəkkür edirəm. Çox sağ olun ki, zamanınızı mənə həsr etdiniz. Maraqlı həm söhbət oldunuz. Məni Özbəkistanda bu cür qarşıladığınız üçün bu cür dəyərləndirdiyiniz üçün minnətdarım. Hər zaman Azərbaycanda qonağım ola bilərsiniz. Sevərək mən də sizi bax belə qarşılayaram. Bağrıma basıram bütün özbək dinləyicilərini. Biz izləyən hər kəsi var olun. Öpürəm. Rahmatsız gəl. Biz yana görüşürəm. Təşəkkür edirəm.